Mənim gözəl xalqım, Naftıvan uşaqları Şuşada xalçaçılıq sexi deyək, zavodu deyək, ora girmişik. Bəlkə də bizim o Azərbaycanımızın nənələri, nə bilim, bibilər, xalalar vaxtı ilə yaşı böyük olanlar, yəqin ki, bu Şuşada yaşayanlar, yəqin ki, buranı bilərlər, yəqin ki, burada onlar da o vaxt işləyiblər, nə bilim, xalça toxuyublar. Burada Qarabağ xalçaları toxunur. Gördüyünüz bir yerdə. Bunu paylaşacağım inşallah, yəqin ki, burada hansısa havaqsa o burada yaşayan insanlar burada işləyiblər. İnşallah yenə də gəlib işləyərlər. Eşk olsun Azərbaycan ordusuna, eşk olsun Naxçıvan ordusuna. Buradan bütün Şuşalılara, Qarabağlılara salam olsun.